Hamiye selamlar. Dileyelim ki bugünlerin birlikte çok güzel vaxt geçireceği. İcazənizle özümü təqdim edeyim. Mən Elvin Əliyev, informatika programlaşdırma üzrə müəllim kimi çalışıram. Bugünlerim sizinle birlikte virtual robotlarla tanış olmağa çalışacağız. Təlimi YouTube üzerinden canlı təşkil edirik. Eyni zamanda Facebook səhifəmizdən və YouTube'da öz rəylərinizi yaza bilərsiniz. Mən çalışacağım ki, müəyyən müddətdən bir sizin suallarınızı və rəylərinizi cavablandırım. Ümid edirəm ki, birlikdə maraqlı bir vaxt keçirəcəyik. Hamınızı buradan salamlayıram, rəyləri görürəm və bir neçəsini ekrana çıxarmaq istəyirəm. Hamıya salamlar. Salam Cavidan. Hamının rəyini ekrana çıxara bilməyəcəm, amma chat hissəsində bütün suallarınızı və verə bilərsiniz. Deməli, bugünlərin baxacağımız mövzu virtual robotlarla bağlıdır. Bilirsiniz ki, indi müəyyən məsələlərə görə, karantin olmasına görə, pandemiya ilə bağlı robotlar bizim üçün əlçatan deyil və bunun üçün müxtəlif alətlər və resurslar var ki, biz öz robotumuzu hazırlaya bilək. Virtual olaraq öz robotumuzdan istifadə edə bilək və bugünlərin mən sizi belə resurslardan biri ilə tanış etməyə çalışacağım. Bu, Vex şirkəti tərəfindən hazırlanmış virtual robotdur. Vex şirkəti Lego kimi, MakeBlue kimi robotics həlləri hazırlayan şirkətlərdən biridir. Və onlar təxminən bir neçə il bundan qabaq öz virtual robotlarına, belə deyək ki, yük hazırladılar. Virtual robotun hazırlanmasında məqsəd hamı üçün robotu əlçatan edə bilmək idi. Deməli, VR Vex adlanan bu robotla bu günləri sizinle tanış olmağa çalışacağız. Müəyyən tapşırıqlar həll etməyə çalışacağız. Eyni zamanda sonda müsabiqəmiz olacaq. Şagirdlərin belə deyək ki, öz tapşırıqlarını yığmağa çalışacaqlar. İcazənizlə başlamaq istəyirəm mən. Gəlin birinci baxaq görək virtual robot nədir? Ümumiyyətlə, biz ona necə istifadə edə bilərik? Deməli, virtual robotdan istifadə etmək üçün bizim saytımız var. Bu sayt vrvex.com adlanır. İstərlər browser üzərindən ona daxil ola bilərsiniz. İstər Google Chrome-dan daxil olun, istər Safari, Opera, fərqi yoxdur. Hansı browserdan sizə rahatdırsa daxil ola bilərsiniz. Və daxil olduqda ilk növbədə belə bir səhifə ilə rastlaşacaqsınız. Deməli, bu səhifənin elementlərini gəlin nəzərdən keçirək. Bizim üçün təlimat videosu var. Əgər yeni başlayırsınızsa, bu videonu izləyə bilərsiniz. Əgər play düyməsi olursa. With VexCode VR, you can program a VR robot. O, bu VR robotun necə işləməsi haqqında bizə məlumat verir. Daha sonra pəncərəmizə baxsanız görəcəksiniz ki, dil üçün seçimlər var. Məsələn, mən bu robotu ingilis dilində istifadə edirəm. Amma sizə hansı dil rahatdırsa, rus və yaxud da ki, türk dilində siz robotdan istifadə edə bilərsiniz. Proyektin adı, adını dəyişək, qoyaq ilk robotum. Bu mənim proyektimin adını dəyişmək hissəsidir. Eyni zamanda burada təlim dərsləri var. Tutorialslar hissəsindən daxil olub, həmin videoları və dərsləri izləməklə müəyyən məlumat əldə edə bilərsiniz. Aşağı hissəyə baxsaq, görəcəksiniz ki, daha doğrusu sol tərəfdə bizim müəyyən menyularımız var. Baxın. Deməli, gördüyünüz kimi fərqli kateqoriyadan olan bloklardır. Bu blokların hər biri müəyyən xüsusiyyəti yerinə yetirir. Məsəl üçün, drive forward-dakı blokunu qoysaq, deyək ki, bizim robotumuz irəliyə doğru hərəkət edəcək.
Veyahut da drive forward for 200 mm qoysaq, 200 mm irəliyə hərəkət edəcək və biz bu hərəkətin nəticəsini harada görəcəyik? Bunu yığdığımız kodun nəticəsini baxın, bu gördüyünüz paneldə görürük. Robotu işə salmaq üçün bax burada play düyməmiz var və başa qaytarmaq üçün reset düyməmiz var. Eyni zamanda robotu müxtəlif istiqamətlərdən baxa bilərik. Məsələn, yuxarıdan baxış, robotun ön kamerasından baxış və yaxud da ki, robota belə deyək, 45 dərəcəli bucaq altında baxış. Məsələn, mən bura müəyyən kodu qoydum. 200-ü bir qədər artıraq eləyək, tutaq ki, 600 və play düyməsini sıxıram. Robotum hərəkətə başlayır. Geriyə qaytarım. Bu robot haqqında bir qədər istəyirdim sizi məlumatlandırım ki, ümumi bunun quruluşu necədir, necə işləyir. Gəlin bunun üçün bir qədər daha yaxından baxaq. Deməli, bu bizim gördüyünüz robotumuzdur. VR Vex robotumuzdur. Bu robotun nələri var? Deməli, qabaq hissədə bu gördüyünüz üzü aşağı doğru istiqamətlənmiş magnetdir. Bu obyektləri tutmaq və yaxud da buraxmaq üçün istifadə olunur. Aşağı göz və yaxud da ki, buna rəng sensoru deyə bilərsiniz. Baxın, burada yerləşir, oxla göstərmişik. Bu nə üçündür? Əgər robot hansısa bir sahəni keçirsə və yaxud da ki, hansısa bir rəngi izləyirsə, tutaq ki, qara rəngli lentin üzərindən gedirsə, bu həmin rəngi təyin etməsi üçündür. Daha sonra robotumuzun 4 ədəd təkəri var və hər birinin ölçüsü 50 mm-likdir. Baxın, gördüyünüz təkərin diametridir. Qələm fərqli rəngli obyektlər çəkmək üçün qələm mövcuddur ki, cürbəcür fiqurlar və obyektləri çəkə bilsin. Sağ və sol bumperlər, bunlar hansısa bir əşyaya və yaxud da obyektə toxunduqda bunu təyin etməsi üçündür. Və qabaq göz, bu isə məsafə sensorudur ki, hansısa bir obyektə qədər olan məsafəni təyin etmək üçün istifadə olunur. İndi mən istərdim ki, chat hissəsində bu linki sizinlə paylaşım və sizin istəyirəm ki, daxil olub virtual robotla özünüz tanış olasınız. Kompüterdən etmək lazımdır. Kompüterdən daha rahatdır. Çünki kompüterdə belə deyək ki, ekran böyük olduğuna görə bloklar və komandalarla daha rahat istifadə edə biləcəksiniz. Telefonda ola bizim ki, bir qədər kiçik ekranda problem yaransın, yaxşı işləməsin. Daxil olun, suallarınızı verin və mən də həmin sualları cavablandırmağa çalışacağım. Baxın, telefonla sınaqdan keçirə bilərsiniz özünüz, amma yenə də deyirəm, kompüterdən yoxlamaq daha yaxşı olardı. Daxil olun və zəhmət olmasa ilk təəssüratlarınızı yazın chat hissəsində. Bəli, yazdığım linkə daxil olun, virtual robotla tanış olun. Ondan sonra müəyyən tapşırıqları biz birlikdə yerinə yetirməyə çalışacağıq. Kompüterdən girmək üçün, deməli, Google Chrome-u açırsınız. Və link hissəsində mənim chatdə yerləşdirdiyim, baxın, bu adresi yazırsınız. Kompüter yoxdursa telefondan sınaqdan keçirə bilərsiniz, amma
Telefonla tam necə işləyəcək əmin deyiləm. Bəli, telefonla eləyirsinizsə bir qədər çətin olacaq. Yaxşı olar ki, kompüterdən daxil olub istifadə etməyə çalışasınız. Əgər daxil olmuşsunuzsa, mən istəyirdim bəzi kiçik tapşırıqlar göstərim ki, necə robotu hərəkətə başlada bilərik. Gəlin, istəyirsinizsə, baxaq, sadə bir şey etməyə çalışaq ilk başlarda. İstəyirəm ki, robotum müəyyən məsafə qədər geçsin və hansısa bir rəngdə bir xətt çəksin. Bəsit bir şey eləməyə çalışaq. Deməli, burada bloklar hissəsinə gəlirəm. Tutaq ki, robotum geçsin 600 addım irəli. Yəni, biraz kənara çəkim. Siz də zəhmət olmasa bunu izləyin. Daha sonra istəyirəm ki, gedirəm bir qədər aşağı, bir qədər aşağı gedək. Deməli, set pen color. Aha, bunu eləyək. Tutaq ki, qırmızı. Qələmi də təbii ki, aşağı salmalıyıq. Aşağı salaq. Aşağı saldıqdan sonra yenidən istəyirəm ki, bir qədər hərəkət eləsin. Gəlin, bunu başda bir azaldaq, bir eləyək 200. Ondan sonra yenidən geçsin bir 400. Baxaq görə başqa burada hansı bloklardan istifadə eləyək. Sürətimizi bir qədər artıra bilərik. Tak, başdan qoyaq. 50% sürətlə gedirsə, mən bunu 100% eləyirəm ki, tam sürəti ilə geçsin. Amma siz daha da artıra bilərsiniz təbii ki. Sonra başqa burada, məncə elə başlanğıc üçün bunlar yaxşıdır. Gəlin, bir sınaqdan keçirək, görək necə işləyəcək. Expand-i vururam ki, bir qədər daha böyük ekran olsun. Baxın, buradakı düyməni vurmuşdum. Və play düyməsini sıxım. Aha, yuxarıdan baxaq görək robotum neynədi? Deməli, qırmızı rəngdə xətt çəkdi. İndi reseti vursam, robot ilkin vəziyyətinə qayıdı. Bax, gördüyünüz kimi başa qayıdı. Təzədən play vursam, müəyyən qədər gördüyünüz kimi gedir və ondan sonra xətt çəkməyə başlayır. İndi gəlin bir qədər məsələni dəyişək. Deyək ki, robotumuzun qələminin rəngini dəyişirik. Olsun, robotumuzun qələminin rəngi, bir qədər kiçilik deyək, bunu kənara qoyaq. Olsun, robotumuzun rəngi tutaq ki, yaşıl. Və yaşıldan sonra istəyirəm ki, robotum sağa 90 dərəcə dönsün və irəli təzədən nə qədər geçsin? 600 geçsin. Gəlin, nəticəyə baxaq. Görək, nəticə necə olacaq. Reset eləyirəm, başa döndürürəm. Expand-i vururam, bir qədər böyüdürəm. Və play düyməsinin üzərinə sıxıram. Aha, robotum getdi, döndü və yaşıl xəttini çəkdi. Bir qədər fərqli bir görünüşdən baxsaq, reset eləyək, baxaq görək necə işləyir. 45 dərəcəli bucaqla baxaq robotumuza. Play vururam. Və yaxud da ki, bu formada baxa bilərsiniz. Deməli, bu robotun üzərindən baxışdır. Burada deməli, getdi, döndü və dayandı. İndi mən sizə bir sualla müraciət etmək istərdim. Biz robotu işə saldıq. İstərdim siz mənə deyəsiniz ki, baxın, bu iş sahəsində
bir iki xəttin arasındakı məsafə nə qədərdir? Baxın, bu elədiyimiz belə deyək, nümunəyə əsasən və yaxud da özünüz yoxlayıb bunu mənə deməyinizi istəyirəm ki, bu bir kvadratın ölçüsü nə qədərdir? Cavablarınızı R hissəsində yaza bilərsiniz. Deməli, telefonla göstərə bilməyəcəm. Aha. Aha, aha, deməli, kommenti başa düşdüm. Bir dəqiqə. Deməli, 45 nə? Mənim soruşduğum sizdən, deməli, bir kvadratın ölçüsüydü ki, bir kvadratın ölçüsü nə qədərdir? 45, mənim fikrimcə, 45... Gəlin başqa cavabları görək, gəlin başqa cavablara baxaq görək. Bəlkə mən sualı düzgün izah eləməmişəm. Baxın, burada gördüyünüz bir kvadrat şəklində sahədir və sizdən soruşduğum, baxın, belə bir kod yazdıq birlikdə. Deməli, birinci olaraq 200 mm qabağa geçsin, sonra qırmızı rəngdə 400 mm uzunluğunda bir xətt çəksin, sonra yaşıl rəngə keçsin və 600 mm uzunluğunda başqa bir xətt çəksin, 90 dərəcə dönür. Mən indi bunu işə salıram və indi sizdən soruşuram ki, sizin fikrinizcə burada bir kvadratın ölçüsü nə qədərdir? Bunu bilmək bizə vacibdir, çünki biz məsələlərimizdə bundan istifadə edəcəyik. Riyaziyyat dəftəri kimi götürməyin bunu. Bunu siz məsələ üzərindən tapmağa çalışın. Elmir Emirov 100 deyir. Elmir, yaxınlaşmışsan, amma dəqiq cavab deyil. Özünüz kompüterdə yoxlayıb tapmağa çalışın. Gəlin, istəyirsinizsə, daha sadə bir formada bunu eləməyə çalışaq. Bəlkə onda daha aydın oldusa bizim üçün. Deməli, mən istəyirəm ki, bu blokları silmək üçün götürüb iş sahəsinin kənarına tulluyuram. Deyirəm ki, qələm elə başdan işləsin, qırmızı rəngdə çəksin, sürət 100 olsun və 800 geçsin. Reset eləyirəm, indi təzədən expand edim ki, böyük formada sizə görünsün. Baxın, 800 mm irəli gedəcək və sizdən tələb olunan bir xananın ölçüsünü tapmaq. Buyurun, sizin fikrinizcə bir xananın ölçüsü nə qədərdir? Bax, buradan başladı və bura qədər gəldi, dayandı. Seymur, sadəcə ölçüsü tələb olunur. Nəzərə alın ki, qələm düz robotun ortasında yerləşir və mən 800 mm geçsin deyəndə bu qədər ölçüdə yol getdim. İndi baxın, özünüz təyin etməyə çalışın ki, bir kvadratın ölçüsü nə qədərdir? Əslində, çox sadədir. Əgər bir neçə saniyədə tapmasaq, onda mən düzgün cavabı deyəcəm. Ekrana diqqətlə baxın. 800 mm yol qırmızı xətt çəkib. Fərid Əliyev. Fərid, bu düzgün cavabdır. 200. Deməli, Fərid bunu necə tapdı?
Bəli, bəli, Seymur da həmçinin 200 düzgün cavabdır. Çünki nəyə görə götürürük biz bunu? Əgər baxsanız görəcəksiniz ki, mən kodda yazmışdım ki, 800 mm irəli getsin. Deməli, 1, 2, 3 dənə xana tam gedib, düzdür. Qələm ortada olduğuna görə ortadan başlayıb, burada yarısını gedib və burada yarısını gedib. O iki yarısını da bir götürsək, deməli, bir dənə də tam burada əmələ gələcək. Cəmi eləyəcək 4 dənə xana. Əgər 800 mm 4 xana yol gedə bilibsə, deməli, bizim kvadratın bir dənəsinin ölçüsü 200-dür. Mən bunu sizə nəyə görə deyirəm? Çünki müəyyən məsələlərin həllində bizə lazım olacaq ki, bilək ki, xananın iki, belə deyək ki, bir kvadratının ölçüsü nə qədərdir? Bütün düzgün cavab verənlərə, düzgün cavablarımız Abdullah Əla həll qaydası ilə göstərmişsən ki, necə biz bunu tapmışıq. Digər dostlarımızdan da düzgün cavablar gəlib. Çox sağ olun cavablarınız üçün. İndi istəyirəm ki, robotun bəzi başqa funksiyalarına baxmağa başlayaq. Əgər ümid edirəm ki, sizdə də kompüterdə açıqdır və biz burada etdik ki, siz də öz belə deyək ki, robotunuzda bunu sınaqdan keçirə bilirsiniz. Deməli, belə bir məsələmiz var. İstərdim ki, bu məsələnin həllini qurmağa çalışasınız və bizimlə istərsiniz YouTube-da belə deyək, rəy hissəsində yazın, istərsiniz şəkil kimi çəkib Facebook-da kommentin altına atın. Əslində, biz bunu elədik. Gəlin, fərqli bir dənəsinə baxaq. Eyni məsələni eləməyək. Çünki fərqli qridlər var burada. İndi qrid anlayışı nədir, onu deyəcəm mən sizə. Baxın, bu bizim baxdığımız, yuxarıda görürsünüz ki, qrid map yazılıb. Bu deməkdir ki, yəni riyaziyyat dəftərinə bənzər bir dəftər üzərində işləyirik. Amma robotu müxtəlif sahələrdə sınaqdan keçirmək mümkündür. Bunun üçün nə edirsiniz? Deməli, açırsınız bu siyahını. Burdan digər hansısa bir seçimi seçirsiniz. Məsələn, mən ikincini seçsəm, Number Grid Map, deməli, həmin arxa fon yüklənəcək. Baxın, gördüyünüz Number Grid Map-dir. Böyle. Və yaxud da başqa bir dənəsini seçsəniz, tutaq ki, Wall Maze, məsələn. Wall Maze yüklənməyə başlayacaq və həmin background-ı görməyə başlayacaqsınız. Aha, növbəti sualımız gələcək dostlar, tələsməyin. Deməli, növbəti sualımız, bunu əslində etmişdik. Ona görə başqa bir sualla belə deyək, yoxlamaq istəyirəm. Number Grid Map. Bu Number Grid Map o birindən fərqlidir. Burada ədədlər qeyd olunub. Bilirsiniz ki, robotlar insanlara müxtəlif sahələrdə kömək edirlər. Bəzən insanlar üçün təhlükəli olan işləri görürlər, bəzən insan həyatını xilas edirlər və bunlardan biri də tutaq ki, insanın getməsi çətin olan ərazilərə gedib müəyyən işləri görməkdir. Məsəl üçün, temperaturu çox yüksək olan ərazilərə yaxınlaşa bilirlər, minalanmış tutaq ki, sahələrdə müəyyən işlər görə bilirlər və eyni zamanda qar uçqunu kimi digər təhlükəli hansı ki, insan yaxınlaşa bilmir. Həmin sahələrdə insanların həyatlarını xilas edirlər. Deməli, bizim indi növbəti məsələmiz nə ilə bağlıdır? Dağda qar uçqunu olub və orada qalmış insanların həyatını xilas etmək lazımdır. Deməli, canlı insanlar gedə bilmir, onların özləri üçün də həyatları təhlükədədir. Bizə yalnız onların olduqları, deyək ki, yer məlumdur ki, hardadılar. Mən indi istərdim ki, biz verilmiş koordinata əsasən gedib robotumuzu həmin nöqtəyə göndərək və onların həyatını xilas edək. Bu deməli, fərqli bir qridimizdir. Biz istifadə edəcəyik Number Grid Map. Baxın, bundan istifadə edəcəyik. Deyək ki, bizim qar uçqunumuz baş verib 56-cı nöqtədə. Gəlin, bunu mən dəyişim bir qədər şərtini. Olsun 56.
Okay. Baxın, 56-cı nöqtədə qar uçqunu baş verib. İndi istəyirəm ki, robotu elə planlaşdırasınız ki, robot gedib həmin 56-cı nöqtəyə çıxsın və insanları xilas eləsin. Buyurun. Seçəcəyiniz deməli arxa fon olacaq number grid map. Şəkili burada yerləşdirə bilməyəcəksiniz. Şəkili Facebook-da səhifəmizin rəy hissəsinə atsanız, biz belə deyək, həmin rəyi görə biləcəyik. Və yaxud da məsələni necə həll elədiyinizi bura izahını yaza bilərsiniz. Deməli, məsələni bir daha xatırladım. Deməli, 56-cı nöqtədə, belə deyək, bizim insanlarımız qar uçqunu altında qalıblar. Baxın, bu 56-cı nöqtədə. Və mən istəyirəm ki, siz robotu 56-cı nöqtəyə göndərəsiniz və robotunuz insanları xilas eləsin. Əgər şəkili ata bilmirsinizsə, təxmini kodunuzu chat hissəsində yaza bilərsiniz ki, siz bunu necə həll elədiniz. Səhifəmizin adını deyək. Deməli, səhifənin mən linkini bura sizin üçün yerləşdirəcəm indi. Siz orada post var. Həmin postun altına şəkilləri ata bilərsiniz. Canlı yayınla bağlı postdur. Orada öz həll yolunuzu əlavə eləyə bilərsiniz. Deməli, hədəfimiz 56-cı nöqtəyə getməkdir və insanları xilas eləməkdir. Buyurun. Qar uçqunu altında qalan insanlara gəlin kömək eləyək. Məllim, başa düşmədim. Deməli, Abdulladan bir həllimiz var. 1000 mm irəli, sağa dönmə və 1000 mm yenidən irəli. Aha, birazdan bu həlli nəzərdən keçirərik. Siz həllərinizi yazın və biz düzgün həllə baxanda siz artıq özünüz görəcəksiniz ki, sizin yazdığınız həll düzgün olub, yoxsa yox. Gəlin dostlar, cavabları verməyə tələsək. Çünki qarın altında bizdən kömək gözləyən insanlar var. 56-cı nöqtədə qalıblar onlar. Bir neçə dəqiqədə mən gözləyəcəm, ondan sonra düzgün cavabı göstərəcəm. Salam. Təşəkkürlər. Aha, mən rəyi götürdüm ekrandan.
siz öz kompüterinizde de bakabilirsiniz. İstəyirsinizsə birlikdə düzgün cavaba baxaq ki, görək necə olmalı idi əslində bizim həllimiz. Aha. Çox sağ olun Səidə xanım. Elmir, çox sağ ol cavabın üçün. Mən istəyirəm ki, düzgün həlli göstərim. Düzgün həlli göstərəndə yəqin ki, artıq bir çoxumuza aydın olacaq ki, əslində necə biz kömək eləyə bilərdik və siz də öz cavablarınızı artıq bilirsiniz. Ondan biləcəksiniz ki, sizin cavabınız düzgün idi, yoxsa yox. Deməli, məqsədimiz 56-cı nöqtəyə gedib çıxmaqdır və insanlara kömək eləməkdir. Bunun iki üsulu var. Əslində, fərqli-fərqli üsullar var. Belə deyək ki, məsələn, dönüb buradan diaqonal boyunca da gedə bilərsiniz. Və yaxud da bura 51-ci nöqtəyə gəlib oradan 56-cı nöqtəyə keçə bilərsiniz. Və yaxud da dönüb 6-cı, belə deyək ki, nöqtəyə gəlib oradan 56-ya qalxa bilərsiniz. 31-ə gəlib oradan 36-ya gedib oradan 56-ya gedə bilərsiniz. Ən qısa yol təbii ki, buradan 45 dərəcə dönüb diaqonal boyunca getməkdir. Əgər Pifaqor teoremini bilirsinizsə, biləcəksiniz ki, yəqin ki, bu ikisindən bu yol daha qısadır. Amma mən bir qədər sadə olsun deyə daha rahat bir üsuldan istifadə edəcəm. Çünki aramızda ola bilsin, onu bilməyənlər var hələ. Bəsit bir yolla nə edə bilərsiniz? 51-ci xanaya gedib, oradan 56-ya keçə bilərsiniz. Bunun üçün deməli 1, 2, 3, 4, 5 və bir xanamızın da uzunluğu 200 olduğu üçün yazacağım ki, 1000 irəli geçsin. Bunu yazdıqdan sonra bir play vurum, yoxlayım, görüm necə olacaq. Deməli, aha. Deməli, biz düz yoldayıq. 1000 irəli getdik. 1000 irəli getdikdən sonra bizə lazım olan bunu sağa dönməkdir. Və yenidən 1000 addım irəli getməsidir. Reset eləyirəm. Yenidən play vururam. Deməli, robotum gördüyünüz kimi getdi, döndü və 56-cı nöqtədədir hal-hazırda. Əgər məndən tələb olunsaydı ki, mən çünki indiyə qədər danışırdım ki, robot getsin ora kömək eləsin. Tutaq ki, əgər tələb olunsa ki, getsin, götürsün və geri qayıtsın, onda mən neynəməliyəm? Onda deməli, mən deyəcəm ki, robot götürəndən sonra onları sola 180 dərəcə dönsün, yenidən 1000 addım irəli gəlsin, daha sonra yenidən 90 dərəcə dönsün və yenidən 1000 addım irəli gəlsin. Bu kod nə eləyəcək? Bu kodla, deməli bu kodla reset eləyək və baxaq. Deməli, robotum nə eləyəcək? Robot birinci gedəcək o 56-cı nöqtəyə. Deməli, çatdı 56-cı nöqtəyə. O insanları oradan götürəcək və geri dönəcək. Deməli, burada kiçik bir səhvimiz oldu. Sağa dönmə əvəzinə, çünki gedəndə sağa dönə-dönə gedir, gələndə isə sola dönməlidir robotumuz. Gəlin bir qədər sürətimizi də artıraq. Axı, bizi orada gözləyirlər. Set drive velocity. Eləyək bunu bir 200%. Və yenidən reset eləyim kodu. Gəlin baxaq. Deməli, gördüyünüz kimi robotum tam sürət irəli gedir. 56-cı nöqtəyə çatır, geri qayıdır, dönür yenidən öz nöqtəsinə. İndi siz görürəm, mən artıq bu cavabları hiss edirəm ki, deyirsiniz ki, robot orada heç gözləmə daxil.
Heç o adamları minməyə imkan olmadı. Bunun üçün biz nə edə bilərik? Deməli, kontrol hissəsində gözlə bloku var. Gözlə blokunu götürürəm və deyirəm ki, ora çatanda 5 saniyə gözləsin ki, insanlar həmin robota minə bilsinlər. Yenidən play vururam və gördüyünüz kimi robot getdi. 5 saniyə gözlədi. Adamlar minirlər. Minəndən sonra dönür və geri qayıdır. Bir dənə istəyirsinizsə bu 45 dərəcəlik rejimlə də baxaq. 45 dərəcəlik bir bucaqla da baxaq ki, görək necə hərəkət edir robotumuz. Çatdı 5 saniyə gözləyir. Və qayıtdı öz yerinə. İndi uşaqlar, sizə sual ola bilər ki, bu proqramı qurduq. Bəs biz bunu necə yaddaşda saxlayacağıq? Deməli, yaddaşda saxlamaq üçün, baxın, fayl bölməsindən Save to your device var. Yəni, öz qurğunda yaddaşda saxla. Bunu vurmaqla, gördüyünüz kimi VEX kodu kompüterinizə yükləyə bilirsiniz. Və növbəti dəfə nə vaxtsa sizə lazım olsa növbəti dəfə, fayl bölməsindən load from your device. Yəni, baxın, bu üçüncü menüdən həmin faylı kompüterə yükləyib, üzərində işləməyə davam edə bilirsiniz. Və yaxud da, əgər istəsəniz ki, hazırladığınız proqramı kiminləsə dostlarınızla mı paylaşasınız, onlar görsünlər sizin yazdığınız kodu, share düyməsinin üzərinə vurmaqla, baxın, belə project kimi PDF-ə çevirib, gəlin açaq bunu bir dənə, PDF şəklində, baxın, bu yazdığınız kodu yaddaşda saxlayıb kiməsə göndərə bilərsiniz. Hələ ki, canlı paylaşma imkanı yoxdur, amma yəni, bu saytı çox tez dəyişirlər və çox tez inkişaf edir. Yəqin ki, yaxın müddətdə o imkanda olacaq. Belə, sizin fikirlərinizi görmək istəyirdim. Deməli, keçəyə görə çətdə nələrimiz var? Bir məsələni bir neçə formada həll etmək mümkündür. Robotun içində ara məsafəsi qorunur. Bəli, bəli, Mərdan müəllim, robotun içində təbii ki, hamı maskada və ara məsafəsini qoruyurlar. Deməli, bir məsələnin fərqli həll üsulları ola bilər. Biz hər zaman ən qısa və ən rahat həll yolunu tapmağa çalışırıq. Eyni zamanda düzgün həll yolu olsun, amma qısa kodla yazılmış hər zaman daha düzgün həll yolu sayılır. Yəni, Pifaqorla da etmək olardı onu. Mən sadəcə düşündüm ki, müxtəlif yaş qrupundan seminara qoşulanlar var. Ona görə bir qədər asan yolu seçdim. Amma robotu 45 dərəcə döndərib, üç bucağın belə deyək, hipotonun düz bucaq, üç bucağın hipotonunuzu boyunca hərəkət etdirib, daha tez vaxtda həmin belə deyək ki, nöqtəyə çata bilərdiniz. Çox sağ ol Elmir, rəyi paylaşdığın üçün. Hansısa bura qədər olan hissədə hansısa bir sualınız varsa, buyurun, sualınızı ünvanlaya bilərsiniz. Mən geri dönüb rəylərə baxıram və görürəm ki, çoxlu düzgün cavab verənlərimiz olub, onların hamısına təşəkkürümü bildirirəm. Uploqoya bənziyir, amma müəyyən fərqli xüsusiyyətlər də var. Yəni, hələ qədər bura qədər olan hissəsi bir qədər Uploqoya bənziyir, amma indi daha fərqli elementlər görəcəyik platformada. Siz sağ olun, Hafiz müəllim, mən təşəkkür edirəm. İstəyirsinizsə növbəti bir tapşırığa baxaq, artıq belə deyək, hərəkətdən başqa baxaq görək bu robot neyə bilir. Marşrut xəttə artıq buna bənzər bir şey etmişik,
Aha, deməli növbəti bir məsələyə baxmaq istəyirəm. Deməli bayaq qeyd elədik ki, robot bizim üçün fərqli işləri görə bilir, müxtəlif işləri yerinə yetirə bilir və bunlardan da ən əsası odur ki, insan üçün təhlükəli olan işləri görə bilir. Tutaq ki, bir insanın partlayıcıya yaxınlaşıb onu zərərsizləşdirməsi və yaxud da başqa bir əraziyə daşıması çox çətin, belə deyək, və çətindən daha çox insan həyatı üçün təhlükəli olan bir şey olacaq. Bu tapşırığımızda bununla bağlı, belə deyək ki, müəyyən tapşırığı yerinə yetirməyə çalışacağıq. İstifadə edəcəyimiz playground-un adı disk transportdur. Deməli, bir evdir və deyək ki, onun ətrafında qırmızı rəngli müxtəlif partlayıcılar var. Bizdən tələb olunan odur ki, robotu elə proqramlaşdıraq ki, bu qırmızı partlayıcıları götürsün və gətirib bu üç xanadan, siz belə deyək, kvadratın içərisində yerləşdirə bilərsiniz, qırmızının içərisində yerləşdirə bilərsiniz, partlayıcıları toplasın və gətirib qırmızının içərisinə yerləşdirsin. Deməli, tapşırığımız budur. Bunun üçün siz xüsusi bir blokdan istifadə etməli olacaqsınız. Bu blok adlanır magnet bloku. Deməli, mən bunu bağlayım. Bizə bu lazım olmayacaq hal-hazırda. Disk keçim deməli disk transport playground-a, fərqli playground-ları sınaqdan keçirməyə çalışırıq ki, onların necə işlədiyini görə bilək. Deməli, gördüyünüz həmin evdir. Qırmızı xananın içərisində robotumuz var. İstifadə eləyəcəyimiz deməli blok burada magnet blokudur. Magnet blokunu baxın görürsünüz. İkinci də yerləşir. Deməli, birinci halda magnet işə düşür. Əgər burdan drop eləsəniz, bu o deməkdir ki, magnet sönür. Baxın, bu blokdan istifadə eləyərək qırmızı partlayıcılardan ən azı birini götürün. İstəsəz daha çoxunu götürə bilərsiniz, hamısını toplaya bilərsiniz. Amma ən azı belə deyək, bugün üçün vaxtımıza görə birini götürün və gətirib qırmızı xanada yerləşdirməyə çalışın. Tapşırıqla bağlı hansısa bir sualınız varsa, buyurun. Çətindir bu? Yox, çətin deyil. Burada sadəcə magnet blokundan istifadə edəcəksiniz. Saytımızın adı virtualwax.com-dur. Baxın, chat hissəsində bir daha qeyd edeyim. Amma bunun şəklini çəkib bizə göndərsəz, yəni son forma şəklini çəkib bizə göndərsəz, daha məmnun olardıq. Çünki şəkillə düzgün həlli görmək daha rahatdır. Magnet blokunu tapa bilmirəm. Turan, deməli daxil olursan, bax bu soldakı bloklardan ikinci blokdur. Burada gördüyünüz ikinci bloktur. Buradan energize magnet, yəni magnetə enerji ver, işə düşsün. Bu formada tərcümə olunur. Tapa bilərsiniz magnet blokunu. Bizim məqsədimiz oyun qurmaq deyil, sadəcə virtual robotla işləməkdir. Xəritə açılmır, ola bilsin bir qədər internetlə bağlıdır. Bir qədər səbirli olun, xəritə açılacaq. Bir
böyük ekrana keçim ki, rahatlıkla görə bilərsiniz. Cavablarımız var mı? Baxmaq istəyirəm. Seymur və fərqli, yəni daha çox Tinkercad istifadə olunur bundan bağlı. Amma 3D printerdən çap edəcək sistemdə ki, Fusion deyə proqram var, ondan da istifadə etmək olar. Burada dizayndan çox fokus olunmur bu proqram. Bu proqram daha çox riyaziyyat sisteminə bağlı müəyyən məsələlər qurub onları həll etmək üçündür. Hələ ki, həll görə bilmirəm. Bir neçə dəqiqədə gözləyək. Əslində o qədər çətin bir tapşırıq deyil bu. Ola bilsin, bir qədər internetdə gecikmə var, ona görə disk transport gec açılır. Yəni, bir neçə dəqiqədə gözləyək. Baxaq görək, düzgün həllimiz var mı? Ondan sonra mən bir dənə düzgün həll göstərəcəm, bir dənəsi üçün. Aha. Okey, səbriniz qalmadısa, gəlin onu da istəyirsinizsə, bir dənəsini həll, düzgün həllə baxaq, sonrasını özünüz məşq edərsiniz. Deməli, məqsədimiz bir dənə bombanı götürüb, gətirib yerinə çatdırmaqdır. Deməli, məsələni necə həll edirəm, buna baxaq birinci. Hansı bombanı seçək? Deyək ki, bunu seçək. Birinci növbədə mən robota həmin nöqtəyə aparmalıyam. Baxaq görək, neçə dənə addım getməliyik bunun üçün? 1, 2, 3, 4. Gördüyünüz kimi 4, amma 5 tam deyil. 5-in ortasındadır, belə deyək ki. Bunun üçün 4 dənəsi deməli eləyəcək 800, yəni 200-ə vuranda bir kvadratın birinin tərəfinin 200 olduğunu nəzərə alsaq və 4 yarım eləyəcək 900. Yəni, ikinci kvadratın yarısı 900. Daha sonra mən dönəcəm, deməli, olsun, bir sağa dönmə qoyaq. Daha sonra yenidən irəli addımlamalı olacam. Deməli, buradan irəli addımlasam, 1, 2, 2 dənə kvadrat tam bu eləyir 2x200, 400. Bir də üçüncünün yarısı bu eləyəcək 500. Gəlin, baxaq. 500. Və dediyimiz kimi birinci maqniti işə salmalıyıq ki, maqnit bunu lap başa qoyaq. Bir qədər robotumuzun sürətini də artıraq ki, daha sürətlə hərəkət eləsin. Olsun sürəti 200. Onu götürəndən sonra, baxın, robotumuz götürdü. Götürəndən sonra yenidən 180 dərəcə geri dönsün və yenidən geri qayıtsın
500. Bunu da qoyaq 500. 500 geri qayıtdı. Yenidən bir dənə sınaqdan keçirək görək hələ necə eləyəcək bunu. Deməli maqneti işə saldı. Getdi səhv tərəfə döndü. Göyü götürdü. Və geri qayıtdı. Biz deməli nə etmişik? Burada sağa dönmə qoymuşuq. Gəlin bunu sola dönmə qoyaq və bir də sınaqdan keçirək. Deməli maqneti işə saldığım üçün getdi. Götürdü. Geri qayıtdı. İndi növbəti addımda mən bu robotu buradan əvvəlki yerinə çatdırmalı olacağam. Bunun üçün 90 dərəcə yenə dönsün və 900 addım geri qayıtsın. Geri qayıtdıqdan sonra və mənə maqnit lazım olmayacağı üçün növbəti addımda maqnitimi söndürəcəm. Hədi, bəli, gətirirəm bura, maqnitimi qoyuram ki, drop. Yəni, buraxsın maqnit. Və gəlin geri də qaytaraq. Geri. Təkcə robotumuz irəli hərəkət eləmir, eyni zamanda arxaya da hərəkət edə bilir. 500 addım da arxaya qayıtsın. Kram deməli. Genişləndirirəm ekranımı. Bir qədər yuxarı çəkək. Deməli. Reset eləyirəm. Keçirəm bura. Play vururam. Robotum başladı işə. Gedir deməli. Və geri qayıtdı. Yəni, uzaqdan bir dənə baxaq görək nə edir. Gördüyünüz kimi getdi, götürdü buradakı qırmızını, gətirdi, qoydu qırmızı belə deyək, işarələnmiş sahənin içərisinə və geri qayıtdı. Bir dənə expand rejimində baxaq, bir qədər böyüdülmüş bir rejimində baxaq ki, aydın olsun. Deməli, bir dəqiqə. Play vururam. Deməli, robotum gedir. Maqneti ilə bombanı götürür və geri qaytarır. Hala. Gəlin sizin fikirlərinizi görüm. Alındı. Deməli, kimdə alınıb? Cəmilənin mən bunu başa düşmədim. Aha, kod düzdür, amma qırmızı nöqtəni götürmür. Ola bilsin ki, siz maqneti işə salmamışsınız. Ona görə qırmızı nöqtəni götürmür. Siz maqneti işə salmağı yoxlamışdınız. Baxın, bu hissədə və burada kod hissəsinə baxsanız, görəcəksiniz ki, mən lap başda birinci maqneti işə saldım. Əgər maqneti işə salmasanız, o qırmızı nöqtəni götürməyəcək. Maqneti işə saldığım üçün qırmızı nöqtəni götürdü, belə deyək. Baxın, kodların hissi-hissi işlənməsinə baxın, görün necə gedir. Getdi, qırmızı nöqtəni götürdü. Gəldi geriyə. Əla, maqneti hədəf qutusuna qoydu və uzaqlaşdı. Başa düşdünüz. Hansısa bir sualı olan varsa, saytın adı VirtualVex'dir. Suallarınız varsa buyurun yazın. Növbəti tapşırığa keçmədən öncə sualları cavablandıraq. Ondan sonra növbəti bir dənəsində sizinlə paylaşarıq. Əgər kiməsə sonuncu tapşırıq aydın olmadısa, buyurub yaza bilər. Sualımız var.
Bəli, başqa başqa da bir dənəsini nümunəni mən istəyirəm sizə göstərim. Ondan sonra əslində burada çox tapşırıqlar var eləməsi mümkün olan, amma istəyirəm ki bir qədər özünüz kəşf eləyəsiniz. Amma mənim ən çox sevdiyim backgroundlardan biri var. Onu istəyirəm sizinlə paylaşım. Bu adlanır Castle Crusher. Castle Crusher nədir? Müəyyən yüklərdən ibarət belə deyək ki, castle-dır və siz elə kod yazmalısınız ki, robot həmin castle-ları gedib dağıtsın. Bunun üçün deməli mən bəsit bir dənəsini dağıtmağa çalışacağam. Amma eyni zamanda baxın, deməli bu robotun baxın bu sahənin kənarında qırmızı rəng var. Elə bir kod yazmalısınız ki, robot bu qırmızı sahədən kənara çıxmasın. Qırmızı sahədən kənara çıxsa, belə deyək ki, sahədən kənara düşəcək, dağılacaq da belə deyək robot. Ona görə yazdığınız kodda bunu nəzərə almalısınız. Mən bəsit bir dənəsini göstərim sizə. İstəsəz bunu vurdu, dağıtdı, dayandı. Amma digərlərini də dağıtmalıdır. Buna görə kodu müəyyən qədər dəyişməli olacaqsınız. Bunu özünüz sınaqdan keçirə bilərsiniz. Castle Crusher. Sonra Dynamic Wall Maze var. Bu da fərqli backgroundlardan biridir. Bir dəqiqə yüklənsin. Deməli, Wall Maze bu labirintdir. Elə kod yazmalısınız ki, burada tutaq ki, robot sahəsindən başlasın və toxunmadan gedib labirintə belə deyək ki, çıxa bilsin. Deməli, Wall Maze fərqli bir yollardan biridir. Burada istifadə oluna biləcək. Elə kod qururuq ki, qırmızı rəngli bir dəqiqə. Qırmızı rəngli divara toxunmadan gedib təyinat nöqtəsinə çatsın. Mənim sizinlə sonda bir dənə əlavə tapşırıq eləmək istəyirəm. Əslində bunun həll yolunu göstərməyəcəm. Sadəcə istəyirəm ki, siz özünüz bunu sınaqdan keçirəsiniz. Deməli, bu son tapşırıq olacaq. Son tapşırığımız bir qədər müsabiqə xarakterlidir. Əgər düzgün həlli göndərsəniz, növbəti 1 saat içərisində, saat 1-ə qədər, belə deyək ki, bizdən hədiyə qazanacaqsınız. Bunu indi mən sizə izah eləyəcəm. Amma ondan əvvəl istəyirəm ki, bizim 2 əlavə müsabiqəmiz, layihəmiz davam edir. Bunlardan biri uşaqlar üçün təhlükəsiz internet günü müsabiqəsidir. Əgər Facebook səhifəsinə daxil olsanız, o müsabiqə haqqında orada ətraflı məlumat ala bilərsiniz. Dərs hələ bitməyib, mən sadəcə müsabiqələr haqqında məlumat verirəm. Bir də uşaqlar üçün proqramlaşdırma kursudur ki, həmin kursda biz bu tip fərqli layihələri nəzərdən keçiririk və daha dərindən öyrənməyə çalışırıq. İndi sonda müsabiqə haqqında. Bilirsiniz ki, günümüzdə okeanların və dənizlərin çirklənməsi ən böyük qlobal problemlərdən biridir. Bunun üçün müxtəlif üsullar, texnikalar belə deyək ki, cəlb olunur və bunlardan biri də robotdur. Robotlar elə proqramlaşdırılır ki, okean dibində özləri müstəqil zibillərin belə deyək ki, toplanması ilə məşğul olurlar. Bizim də bugün tapşırıqlarımızdan birincisi, müsabiqə tapşırığımız bununla bağlıdır. Deməli, robotumuz mən sizə indi deyəcəm, baxın, Coral Reef Cleanup, ən axırıncı playground-da yerləşir bu. Gördüyünüz kimi dənizin dibidir və bir dənə robotumuz var ki, biz elə belə deyək ki, robotu proqramlaşdırmalıyıq ki, 100% zəriyyətkası başa çatana qədər o zibilləri toplasın. Deməli, şərtlərimiz sadədir. Bataryanın, deməli, playground olaraq
Coral Roof seçirsiniz. Bateriyanın enerjisi bitene kadar mümkün kadar çok zibil toplamaya çalışın, yani robotla. Aldığınız neticenin ekran şeklini bizim Facebook sayfasında yerleştirirsiniz. Bakın bu postun altında yerleştirirsiniz. Burada gördüğünüz gibi bak post var. Bak, bu robotla bağlı. Əzizlərimizə, seminara linki ilə qoşula bilərsiniz. Baxın, bu postun altında cavab olaraq yerləşdirirsiniz. İstəsəniz, həll üçün orada kömək videosu var. Onu izləyə bilərsiniz. Cavablar saat 14:00 kimi qəbul olunur. 14:00-a qədər öz cavabınızı göndərə bilərsiniz. Və biz ən çox belə deyək ki, burada çünki şəkildə baxanda görəcəyik ki, məsələn, mənim robotum 2 kilogram belə deyək ki, zibil toplayıb dənizin dibindən və mən 100% rəqəmi başa çatdırıb. Ona əsasən biz müəyyən edəcəyik ki, ən çox kilogram kimdə olsa o qalib sayılacaq. Saat 2-yə qədər bu tapşırığı yerinə yetirib göndərməyinizi xahiş edirəm. Şəkilləri də yenə deyirəm, göndərəcəksiniz Facebook-da uyğun postun altında. İndi hansısa bir müsabiqə ilə bağlı sualınız varsa, buyurun, həmin sualı verə bilərsiniz. Mən cavablandırmağa şad olaram. Eyni zamanda bu kimi təlimlərin davam etməsi üçün, baxın, komment hissəsində səhifəmizin rəy bölməsini əlavə eləyirəm. Əgər daxil olub linkdən 5 ulduz versəniz, bizim üçün faydalı olar ki, daha çox belə təlimlər təşkil edə bilək. Photoshop qrafik dizayn dərsləri yaxında başlayacaq. Müsabiqə ilə bağlı hansı bir sualınız varsa buyurun verə bilərsiniz. Səhifələrimizdən bizə müraciət ünvanlaya bilərsiniz. Eyni zamanda linkdə yerləşdirdiyim, baxın bu linkə daxil olmaqla 5 ulduz verir. WhatsApp-dan biznes səhifəsinə əslində Facebook üzərindən yerləşdirsəniz çox gözəl olacaq. Çünki orada hamı bir-birinin işini görür və belə deyək də ki, seçimin ədalətli olduğunu hamı görəcək ki, yəni seçim düzgün olur. WhatsApp-dan yəni şəxsi olacaq, onu heç kəs görməyəcək. Zibilləri hansı komanda ilə topluyuruq? Robot elə toxunanda o zibili götürəcək. Eyni zamanda onun siz daxil olanda yanında kömək videosu çıxacaq. Həmin kömək videosundan da baxıb istifadə edə bilərsiniz. Və məsəl üçün belə götürüm, qoyum bunu buradan, bir dənə drive train deyim. Və robot irəli getsin. Bir kilogram artıq götürdü. Və dəydi, xarab oldu belə deyək ki, yekun nəticəm 1 kiloqram oldu. Yəni siz elə eləməlisiniz ki, robot bu 100% rəqəsindən istifadə edib daha çox zibil toplaya bilsin. Dənizin dibini daha çox təmizləyə bilsin. Saat 2-yə qədər cavabları göndərə bilərsiniz. Səhifəyə göndərməyi də unutmayın, zəhmət olmasın. Başqa hansısa bir sualınız varsa buyurun. Bəli, indi eləyirik. Daxil olmaq üçün deməli göstərdim ki, sadəcə olaraq Playground əvəzinə Coral Reef-i seçirsiniz. Ən axırıncı seçimi seçirsiniz. Onda o dəniz dibinin təmizlənməsi, belə deyək ki, missiyası açılacaq. Seminarımız bununla başa çatdı. Çox sağ olun qoşulduğunuz üçün. Təşəkkür edirəm. Amma bir neçə dəqiqə burada hələ aktiv olacaq. Siz öz suallarınızı ünvanlaya bilərsiniz həmin müddət ərzində. Ümumi isə saat 2-yə qədər öz həllərinizi göndərin. Hmm.
Yəni ümumi 2 saat ərzində həlli məncə hazırlamaq olar. Siz sağ olun, buyurun, qoşulduğunuz üçün təşəkkür edirik. Eyni zamanda chat hissəsinə qoyduğum bu linkə klikləyib bizə dəstək ola bilərsiniz. Təşəkkürlər, çox sağ olun Elşən. Asim, bununla bağlı online dərslərimiz olacaq. Səhifəmizi izləməyə davam edin. Yaxın müddətdə elan veriləcək. Siz sağ olun, təşəkkürlər. Təşəkkürlər Ruslan bəy. Link ata bilərsiniz. Linki deməli, əgər ya bu vaksin linkini deyirsinizsə, bir daha yerləşdirə bilərəm, bəli, problem deyil. Siz sağ olun, mən təşəkkür edirəm qoşulduğunuz üçün. MSN robot, bunu sınaqdan keçirmək lazımdır. Çox maraqlı bir sualdır. Robotun sürətini artırsaq, enerjisi daha tez tükənərmi? Yoxlayıb bilmək olar bunu ancaq. Mən şadam ki, sən belə fərqli məqamları nəzərə alırsan öz sənin işində. Siz sağ olun, təşəkkürlər bir daha. Yenə də son linkləri də yerləşdirim ki, tapa biləsiniz. Baxın, bu bizim Facebook səhifəmizdir. Cavabları ora göndərəcəksiniz. Və eyni zamanda layihəyə dəstək olmaq üçün daxil olub 5 ulduz verə bilərsiniz. Baxın, bu linkə. Çox sağ olun. Görüşü artıq yekunlaşdırıram. Təşəkkürlər hər birinizə qoşulduğunuz üçün. Ümid edirəm ki, sizlər üçün faydalı bir görüş oldu. Təşəkkürlər bir daha.